Salam əziz izləyicilər. Bugün sizinlə ilk əlavə qidaya keçid zamanı meyvə və tərəvəz pürelərindən danışacaq. Pürelərdən əlavə olaraq sizə öyrəndiyim yemək qaydalarından da bəhs etmək istəyirəm. İlk olaraq uşağı yemək masasına əyləşdirərkən, yemək yeyən zaman qarşısındakı oyuncaqları götürürük. Telefon, tablet və digər elektron əşyalar qarşısında olmamalıdır. Məsələn, telefona fokuslanarsa, nə qədər yemək yediyini bilməyəcək, doyma həddini aşacaq. Bu isə uşaqda həm fiziki, həm də psixoloji problemlər yarada bilər. Hər dəfə yeni bir şey öyrəndikdə sizinlə də bölüşəcəyim. İndi isə keçək pürelərə. Körpəyə tərəvəz verməyə başlayarkən ən dadsız tərəvəzdən başlayın. Məsələn, tərəvəzlər arasında ən şirini kök və balqabaqdır. Buna görə onları ən son dadızdırmağa çalışın və 3 gün qaydasını unutmayın. Məsələn, uşağa 1-ci gün 3 qaşıq, 2-ci gün 4, 3-cü gün 5 qaşıq tərəvəz püresi verirsiniz. Əgər uşağınızın hər hansı tərəvəz və ya meyvəyə allergiyası varsa, lakin bilmirsinizsə, ona səhər və ya günorta dadtırmağa çalışın. Çünki gecə narahatlığı olsa hiss etməyə bilərsiniz. Körpəyə əlavə qidanı yeni başladığınızda sevməyə bilərlər, buna görə narahat olmayın. Çünki onlar üçün bu yenidir və öyrəşməyə çalışırlar. Uşağınız əgər bir tərəvəzi sevmirsə, onu sevdiyi tərəvəzlə az da olsa qarışdırıb verə bilərsiniz. Məsələn, qızım kök yeməyi sevmirdi. Balqabağı sevdiyi üçün kökü balqabaqla qarışdırıb verirdim. Sizə nümunə olaraq kabaçki və gül kələmi necə pişirdiyimi göstərmək istəyirəm. Qazan alt hissəsindəki su süzgəcin içində olan tərəvəzlərə dəyməyəcək şəkildə qaynadılır. Buxarda pişən tərəvəzlərdə vitaminlər daha çox qalır, nəinki suda pişənlərdə. Buxarda pişirməyə bu tip setka, qazan və buxar aparatından da istifadə edə bilərsiniz. Meyvə tərəvəzləri çəngəllə əzməyiniz tövsiyə olunur. Yeməkləri blender ilə hazırladıqda körpələrin ağız əzələləri inkişaf etmir. Yeməyi çeynəmir, sadəcə udurlar. Bu isə gələcəkdə onların yemək vərdişlərində problemlər yaradacaq. Çeynəyə bilmədikləri üçün boğulma halları arta bilər. Keçən videomda qeyd etdiyim kimi, uşaqları yemək yeyərkən tək qoymayın. Əgər boğulma halı yaşanarsa, şəkildə göstərildiyi kimi, uşağı başı aşağı tutub, kürəyinə yavaşca vurursunuz. Qətiyyən qorxmayın və belə hallara hazırlıqlı olun. Meyvələrə gəldikdə isə onları bişirmədən vermək daha faydalıdır. Lakin bəzi meyvələr çox bərk olduğu üçün, məsələn, heyva. Uşaq böyüyüb heyvanı özü yeyənə qədər parda bişirib verə bilərik. Meyvələri də 3 gün qaydası ilə vermək lazımdır. Bəzi meyvə və gilə meyvələr, portağal, mandarin, çiyələk uşağa allergiya verə bilər. Buna görə çox kiçik hissəciklər şəklində verin. Körpələrə meyvə verərkən qabığını soymağı unutmayın. Körpələr üçün meyvələri şüşə sürtgəcdən keçirməyiniz tövsiyə olunur. Sizə keçmiş videolarımın birində bu süzgəcdən bəhs etmişdim və artıq qızım bu meyvə süzgəcini istifadə edir. Əlavə qidaya keçən analar, mütləq bu süzgəcdən alın. Uşağınız həm vitamin qəbul edəcək, həm çənə əzələlərini inkişaf etdirəcək, həm də uşağınızın başı meyvə yeməyə qarışana qədər siz də mətbəxtdə 2 dəqiqə belə olsa işlərinizi görə bilərsiniz. Ümid edirəm ki, bu video sizə faydalı olacaq. Özünüzdən müğayət olun, hələlik. Xoşuna gəldi, balamın? Hə, xoşuna gəldi? Tatlıdır, quşum. Hə, tatlıdır. Sənə qurban olaram mən. Hı, ye. А пока щеринги, да? Пока щеринги. Баль ты. Она всем бали. Так ты ты, кузен? Она им кузели. Хочешь не дай мысли тебе? Ари. А, дизель.
Balım bu balım. Kızım, tatlı güzel. Ay şeker. Ne yiyorsun balım? Hı, duygu. İstendi. Hoş ne demişti mandarin? Harry, aşırı kapat. Şirinim. Yaxşı, yine istesem, değil mi?